بسم الله الرحمن الرحيم والحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم المصطفى محمد اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين المعصومين واللعنة الدائمة على أعدائهم الظالمين. Allah Tebareke ve Teala sizleri bu bayram gününde ne kadar bereket ve ne kadar hayırlar, ne kadar güzellikler karar veriptirse, yazıptırsa onlara çattırsın. Her gün açılır könlümü zövgü büsalın yengiden. Gerçi güller açmağa her ilde bir Novruz olur. Mehmet Fizuli'nin sözleridir. Peygamberimizin adı gelende bu bizim şuarımızdır. Eğer Allah bize emrediyse ki Allah ve melekleri peygambere salavat gönderir, salavat deyirler. Ey müminler sizler de salavat deyin. Ne kadar desek, hatta bir yan yol gedirsen, bazen zümzüme eleme istiyorsan, adamın dili istiyor ki bir nese bir zümzüme eylesin, onda da söyle salavat ala Muhammed ve Ali Muhammed. Allahumma salli ala Muhammed ve Ali Muhammed. Benim müellimin bir dostu vardı, her zaman gelende ayakkabın kaytanını bağlayırdı, gördüm salavat deyir. Deyir, niye boş dayanmışsın? Dilin niye dayanıbdı bir salavat deyir. Dəstəmaz almağa gedirsən, denən salavat ala Muhammed ve Ali Muhammed. Allahumma salli ala Muhammed ve Ali Muhammed. Ey Peygamber, minlərlə adamın taunundan, ölüm qorxusu ilə öz yurtlarını tərk edib getdiklərini görmədin mi? Allah onlara ölün dedi ve sonra da yeniden lütfederek onları diriltti. Hemen hadise Novruz bayramına tesadüf etti. Lakin insanların bir çoxu şükür etmezler. Bu El-Bəqara suresi 243. ayedir. Mötəbər bir hadiste İmam Muhammed Baqir ve İmam Sadiq aleyhisselamdan rivayet olunur ki minlerle 70 minden çox insan Irak'ın El-Vasit şehrinden, yani hal-hazırda bu şehir Kufa şehri ile Basra şehri arasında yerleşir. Taun hastalığı korkusundan bir hastalıktır ki insanın burnu tökülür, kulağı tökülür, bir dehşetli bir veba kimi hastalıktır. Taun hastalığı korkusundan sehraya kaçtılar. Allah Teala buyurdu ölün. Onlar bir saatin içerisinde öldüler. Üstünden uzun bir müddet geçti. Onların sümükleri çürüyüp torpağa çevrildi. Təsəvvür edin ki bir ümmete, bir xalqa bir bela gelibdi, heç kəs də yaxınlaşmaq istəmir, minlərlə insanlar ölüb, 70 min insanın təsəvvür edin ki, yerdə cəsədləri torpağa çönüb artıq çürüyübdür. Bir gün Allah Taalanın nəbilərindən biri olan Hizqil Peyğəmbər o yerdən keçirdi. Həmin sürümüş sümüklərə baxaraq dedi, İlahi, sən bunları öldürdüyün kimi diriltməyə də qadirsən. Mən səndən arzu edirəm və istəyirəm ki, sənin şəhərlərini abad etsinlər və sənə ibadət edəcək bəndələr dünyaya gətirsinlər deyə bunları bir daha dirildəsən. Allah ona belə vəhy etdi. Onların üzərinə su səp və dua ilə. Burada bir hikmət var. Su səpməyin özündə bir hikmət var. Qədim peyğəmbərlərimizin deməli elədiyi əməllərdən və Allahın əmrlərindən biridir necə ki hədisdə söylənilir. Necə ki Quran-ı Kerimdə də buyurur فَبِهُدَاهُ مِقْتَدِهِ Peyğəmbərlərin doğru yollarına tabi olun. Su səpmək, ana bacılarımız bəzən görürsən ki, bir səfərə gedəndə dalımızla su səpirlər. Su səpməyin özündə bir hikmət var, həyat var, diritmə var, sağatma var. Su həyatın mənbəyidir. Necə ki Allah Quranda buyurur وَجَعَلْنَ مِنَ الْمَاءِ كُلَّ شَيْءٍ Hay biz her şeyi sudan diritdik. Çox maraqlıdır ki, bu günləri su səpmək mərasimi hələ də bəzi dinlərdə də qalıbdır, o cümlədən xristiyanlarda su səpərlər üzərinə.
su səpməyin hikməti var. Hizqil peyğəmbərə Allah əmr eləyir ki, onların üzərinə su səpərək dua elə. Hizqil peyğəmbər Allah Taala'nın dediyi kimi elədi. Allahın izni ilə sürümüş sümüklər əvvəlki vəziyyətinə gəldi. Bədənləri düzəldi və ruhları bədənlə qayıtdı. Fikir verin, ət çürüyüb yoxdur. Sümük çürüyüb qalmayıb. Yenidən Allah onlara ət gətirdi. Onlar bir-birinə baxıb, Subhanallah, Allahu Ekber və la ilahe illallah dedilər. Hizqil Peyğəmbər aleyhisselam dedi, mən şəhadət verirəm ki, Allah Taala hər şeyə qadirdir. Bundan sonra həmin insanlar uzun illər yaşadılar. Bu barədə Əl-Bəqərə surəsinin 243-cü ayəsinin təfsirinə dair yazılmış Əllamə-i Təbatəbainin Əl-Mizan əsərinə, Cəlaləddin Siyutinin Əd-Durrul-Mənsur əsərinə, o cümlədən Fəxrəddin Razinin Məfatihul-Qeyb əsərinə və s. təfsirlərə bax. İmam Sadiq əleyhissalam buyurmuşdur, bu qədər minlərlə insanlar Novruz günü dirilmişdilər. Yeri gəlmişkən qeyd edək ki, bu ayə rəcətə, yəni qiyamətdən əvvəl bəzi insanların diriləcəyi inanca da bir sübutdur. Çünki hər şey belə deyil ki, qiyamət günü dirilsin. Allah təbarəkə və təala 70 min insanı qiyamətdən öncə diriltmişdirsə, biz ki, bu əqidədəyik ki, İmam Zaman ağa gəlişində bir dəstə insanlar qəbirdən qalxarlar, dirilərlər Allahın izni ilə, bu əqidənin, bu inancın təsdiqi üçün Bəqərə surəsinin təfsirində gələn hədis də bir sübutdur. İmam Sadiq əleyhissalam buyurmuşdur, Novruz günü günəşin yer kürəsinə ilk saçdığı gündür. Günəş yerə saçırsa, göyərmə əmələ gəlir. İmam Sadiq əleyhissalamın sözü həqiqətlə eynidir. Firon dedi, ya Musa, sən sehrillə bizi öz torpağımızdan, Misirdən qovub çıxartmağa gəlmisən, elə də biz sənə eyni ilə onun kimi bir sehir göstərəcəyik. Onlar elə bilirlər, Musa aleyhisselam sehir göstərir. Bizimlə öz aranda bir vaxt təyin et, nə sən, nə də biz vədəmizə xilaf çıxmayaq. Bu ikimizə də əlverişli bir yerdə olsun. Görək kim kimə qalib gələcək. Musa dedi, sizə verilən vədə ziynət günü və cəmatın bir yerə toplaşdığı günorta vaxtıdır. Taha surəsi 57-58 və 59-cu ayələr. İndi diqqətlə baxın. Quran-ı Kərimdə bu gün ziynət günü, yaraşıq vermə, bəzənmə günü kimi qeyd olundu. Əhl-i sünnə alimi Zəməxşəri özünün Əl-Kəşşəf əsərində yazır. Bu günə ona görə ziynət günü deyirlər ki, bu gündə onlar bayram edir, ziynət paltarlarını geyinir və hər şeyə yaraşıq verirdilər. Bu da Novruz günü olmuşdur. Əhl-i sünnə alimi Zəməxşəri qeyd edir ki, Allahın Rəsulu Musa aleyhisselamın qələbə çaldığı gün, Firon üzərində və o sehirkarlar üzərində qələbə çaldığı gün, Allahın qüdrətinin görsəndiyi gün Novruz bayramına təsadüf edir. Ziynət vurmaq günü də evlərə cəmaatın yaraşıq verdiyi gündür. Bu gündə onlar bayram edir, ziynət paltarlarını geyinir və hər şeyə yaraşıq verirlər. Bu da Novruz bayramı günü olmuşdur. Əllamə-i Təbatəbai Əl-Mizan əsərində qeyd edir ki, Musa peyğəmbər Fironla öz arasında bu günü ona görə təyin edir ki, bu hadisə bayram günü, cəmaat bir yerə toplaşanda, günorta vaxtı, bütün insanların gözü önündə baş versin. Bu ayədə ziynət gününün Novruz bayramı olduğunu Əhl-i Sünnənin bir çox alimləri də təsdiq edir. O cümlədən Sələbi özünün Əl-Kəşfü vəl-Bəyan, Səmərqəndi özünün Bəhrül-Ülum, Müqatil İbni Süleyman, Təfsiri Müqatildə, Cəlaləddin Suyuti özünün Əd-Durrul-Mənsur əsərində ziynət gününün Novruz bayramı günü olduğunu qeyd edir. Ayətullah Məqarim Şirazi Təfsiri Numunə kitabında İmam Sadiqdən belə hədis nəql edir. İmam Sadiq əleyhissalam Novruz bayramı haqqında buyurmuşdu, bu gün mübarək gündür. Çünki bu gündə Nuh Peyğəmbərin gəmisi Əl-Zudi dağında dayanmışdır. Bu o gündür ki, Peyğəmbərimizə Cəbrail nazil olmuşdur. Bu həmin gündür ki, Novruz bayramı Əli əleyhissalam Peyğəmbərimizin mübarək çiyninə çıxaraq bütləri sındırmışdır. Bu gündə Peyğəmbərimiz sahabələrə əmr etmişdir ki, İmam Əliyə beyət edib onu möminlərin ağası olaraq qəbul etsinlər. Deməli, İmam Əli əleyhissalamın bəzən deyirlər ki, Novruz bayramı Cənab Əli bayramıdır.
Məsələn, belə xalq arasında da məşhurdur. İndi bunun belə deyək faktını sizə Əhl-i Sünnə mənbəyindən göstərəcəyim ki, doğrudan da Həzrət Əli əleyhissalamla Cənab Əli bayramı olduğunu Əhl-i Sünnə alimləri təsdiq edirmi? Deməli, İmam Əlinin Əmir Əl-Müminin seçildiyi gün Novruz bayramı günü olmuşdur. Bunu bir çox Əhl-i Sünnə alimləri də təsdiq etmişlər. O cümlədən Beyhəqi özünün Əs-Sunənil Kubra, Xətib Bağdadi, Ət-Təbəqatus Səniyyə, Cəlaləddin Suyuti, Cami'ul Əhadis, Məhəmməd ibn İbrahim Cəfi, Ət-Tarixul Kəbir kitabında belə nəql edir. Novruz bayramı günü Əli Əbu Talib oğlu Həzrət Əliyə camın içərisində halva verdilər. Camın içərisində halva hədiyyə verdilər. İmam bu nədir deyə soruşduqda dedilər, ya Əmir Əl-Müminin, bu gün Novruzdur. Bu da Novruz hədiyyəsidir. İmam dedi, hər günümüzü Novruz edin. Hədisin ərəbcəsində yazmışıq ki, ərəbcə bilənlərə maraqlı olsun, necə ki, ərəb dilində də qeyd edir hədisdə. Utiyə aliyyən raziyallahu anhu bi hədiyyə, Həzrət Əli əleyhissalama hədiyyə gətirdilər. Yomun Neyruz, qala ma hazihi, nədir bu? Qalu ya əmirəl müminin, həzə yomun Neyruz, bu Novruz günüdür. Həzrət buyurdu, qala fəsnəu kullə yomin, Neyruza, hər günümüzü Novruz edin. Əhl-i sünnə alimləri də bunu artıq təsdiq edirlər ki, Əli əleyhissalamın xəlifə seçildiyi gün, əmirəl müminin seçildiyi gün Novruz bayramına təsadüf edir. Axı biz tarixdə bilirik ki, bu hadisə Zilhəccə ayında olmuşdu. Nə cür ola bilir Zilhəccə ayı Novruz bayramına təsadüf etsin? Bildiyimiz kimi İmam Əmir Əl-Müminin təyin olunduğu gün Peyğəmbərimizin axırıncı həcdən qayıdarkən Qadırxum adlanan yerdə olmuş və bu hadisə Zilhəccə ayında baş vermişdi. Bu nə ilə əlaqədərdir? Bu hadisənin Novruz bayramına təsadüf etməsi Zilhəccə ayının dövr edərək bahar fəslində olması ilə əlaqədərdir. Yəni nə cür ki, bəzən məhərrəmlik gəlib qışa düşür, bəzən payıza, bəzən yaza düşür, dəyişir və bu günlərdə Həzrət Əli əleyhissalamın tarix də təsdiqləyir ki, təyin olunduğu gün Novruz bayramına təsadüf edir. Bu da ilin fırlanaraq Novruzun gəlib Zilhəccə ayında olmasını göstərir. Bu böyük bir bayramdır. Təkcə bunu hansısa bir xalqa mənsub eləmək olmaz ki, bu bizim yalnız bayramdır. Bu artıq bütün dünya müsəlmanlarının bayramıdır. Çünki Musa əleyhissalamın qələbə çaldığı gün, Allahın qüdrətinin görsəndiyi gün Novruz gündə təsadüf etmişdirsə, bu çox əlamətdar gündür və bu bayram günündə hansısa bir xalqa aid etmək olmaz, amma bizim millət, Azərbaycan xalqı başqa xalqlardan fərqli olaraq Novruz bayramını çox möhtəşəm keçirmiş və bu günlər bizim özümüzə xas olan elə adət-ənənələrimiz var ki, Novruz bayramını qeyd edən digər xalqlardan da fərqlənirik. Allah Ta'ala bayramınızı mübarək eləsin. Allah bütün bu bayram günündə qəlbimizi sevindirsin. Amin. Və gələcək günlərimizi xoş, aqibətimizi xeyirli etsin. Salavat söyləyək. Allahumma salli ala Muhammed və ali Muhammed. İlahi Pərvərdigara günahlarımızı bağışla. Amin. Haqqı boynumuzda olanları bağışla. Amin. İbadətin ziynətindən bizlərə də nəsib etkinən. Amin. Günləri bizlərə bərəkətli etkinən. Yaxından, uzaqdan cəm oldular mümin qardaşlarımız və bacılarımız. Allah dualarını müstəcab etkinən. Allah bu bayram günündə qəlblərimizi sevindirginən. Ey qəlbləri dəyişən, çevirən Allah, bizim halımızı gözəl hala çevirginən. Allahım, əllərimizi qaldırmışıq 12-ci imamımızı da sevindirginən. Allahım, izzəti cəlalın xatirinə xəstələrimizə şəfa bəxş etkinən. Allahım, əllərimizi qaldırmışıq, bu dualar qəbul olar, birinin duası qəbul olsa bəsdir, Allah qəlbimizdən keçən duaları müstəcab etkinən. Sənə and verirəm, izzəti cəlalın xatirinə əllərimizi qaldırdıq, naümid geri qaytarma ginən. Allah bizi bir-birimizə rəuf və mehriban etkinən. Dualarınızın qəbul olmasına, aqibətimizin xeyri olmasına, Peyğəmbər və Əhl-i Beytinə sələbat. Muhammed və Ali Muhammed. Və səlamu aleykum və rəhmətullah.